Məlumdur ki, soyuq havaların üstünlük təşkil etdiyi bölgələrdə daha çox qaz istehlak edilir. Nəticədə 1200 kub metrlik ilkin limit daha tez aşılır. Amma istər aran, istərsə də dağlıq rayonların sakinləri eyni tariflə ödəniş edirlər. Bu isə qiymətlərin iqlim şəraitindən asılı olaraq müəyyən edilməsini gündəmə gətirir. Bəs fərqli bölgələr üçün fərqli qiymətlər tətbiq edilə bilərmi? Azərqaz İstehsalat Birliyi məsələyə aydınlıq gətirib. Müxtəlif iqlim şəraitinə malik bölgələrə fərqli qaz tariflərinin tətbiq edilməsi ilə bağlı məsələ gələcəkdə nəzərdən keçirilə bilər. Manset az xəbər verir ki, bunu jurnalistlərə açıqlamasında Azərqaz İstehsalat Birliyinin departament rəisi Vüqar Qocayev bildirib. Onun sözlərinə görə şəhər və rayonlar arasında temperatur göstəricilərindən asılı olaraq istər nəzərdə tutulan 1200 kub metrlik ilkin limitin istərsə də qazın istehlak qiyməti ilə bağlı differensial, yəni fərdi yanaşmanın tətbiqi birbaşa tarif şurasının səlahiyyətindədir. Amma gələcəkdə bu məsələyə baxıla bilər. Dövlət Sərhəd Xidmətinin M-17 tipli hərbi helikopterinin Xızı rayonu ərazisində yerləşən Qaraheybət aviasiya poligonunda qəzaya uğraması nəticəsində yaralanan hərbi qulluqçuların son durumu açıqlanıb. Sfera az xəbər verir ki, DSX-nın mətbuat mərkəzindən verilən məlumata görə xidmətin hospitalına yerləşdirilən polkovnik leytenant Emil Cəfərov və kapitan Ramin Ədilovun müalicələri davam etdirilir.